ölkələr öz öhdəliklərini Afrika ölkələri qarşısındakı öhdəliklərindən imtina edirlər. Bu özü də bir cinayətdir, çünki yoxsulluq və iqlim dəyişikliyinin səbəb olduğu yoxsulluqlar və doğrudan da mən deyərdim ki, qərb ölkələrinin apardığı siyasətin nəticəsidir və yoxsulluq infrastrukturun olmaması sosial ədalətsizlik, təhsilsizlik ona gətirib çıxarır ki, Afrika gəncliyi və aşırı ölkələrin gəncləri daha çox Avropa ölkələrinə üst tuturlar və ümid edirlər ki, onlar elə şərayətlə tapacaqlar ki, onlar ləyaqətli şəkildə özlərini inkişaf etdirə biləcəklər. Lakin bu günləri biz eşitmişik ki, Fransa hələ də öz müstəmləkə siyasətini davam etdirir və lakin bütün bu ölkələr hələ də bu yoxsulluqdan əziyyət çəkirlər. Ancaq onların özlərinin iqtisadi zənginlikləri var ki, onlar özləri heç vaxt bundan yararlana bilməyiblər. Və mən düşünürəm ki, bu günləri artıq vaxtı gəlmişdir ki, ədalət bərqərar olsun və sərhədləri bağlamaq əvəzinə və demək ki, əvəzinə ki, cinayətkarlar Avropaya gələcəklər, onlar bizə əvəz etməyə gələcəklər, biz bu ölkələrə kömək etməliyik.